Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov birinci kanala verdiği müsahibəsində bəzi vacib məqamlara toxunub. Lavrov bildirib ki, Amerika Prezidenti Joe Biden'ın ABC telekanalının efirində səsləndirdiyi fikirlər çirkin və qəbul edilməz ritorikadan başqa bir şey deyil. Amma Rusiyanın Prezidenti Vladimir Putin buna çox diplomatik və mədəni cavab verib. Təəssüf ki, bütün məsələləri canlı debatda həll etmək təklifimiz qəbul edilmədi. Belə ritorikanın arxasındakı real əməlləri də görmək lazımdır. Bu isə müsahibədən əvvəl, hələ keçmiş Prezident Barack Obama'nın dövründə başlayıb. Bu əməllər Donald Trump'ın dövründə də davam edirdi. Buna baxmayaraq, Trump dəfələrlə Rusiyaya qarşı yaxşı münasibət olduğunu, əlaqələri normallaşdırmağa çalışdığını, amma ona imkan verilmədiyini deyirdi. Hərbi siyasi və strateji sahələrdə bütün çəkindirici infrastrukturun ardıcıl məhv edilməsini nəzərdə tuturam. Hazırda Amerikanın Avropada raket əleyhinə bazası var. Bunun İrana qarşı olduğunu heç kim dilə də gətirmir. Bütün bunların Rusiya və Çini dayandırmaq üçün nəzərdə tutulmuş qlobal layihə olduğu aydındır. Eyni proses Asiya Sakit Okean regionunda da baş verir. Heç kim bunun Şimali Koreyaya qarşı olduğunu gizlətməyə belə çalışmırdı. Bu, Birləşmiş Ştatların hərbi strateji, nüvə sahələrində və digər sahələrdə tam dominant olmaq iddialarını təmin etmək üçün nəzərdə tutulan qlobal layihədir. Amerikalıların Rusiya Federasiyasına qarşı münasibətlərini təsvir etmək istəmirəm. Əgər onların Rusiyanı düşmən, rəqib adlandırmaqda məqsədləri bizi öz ağılsız siyasətlərinin nəticələrində günahlandırmaqdırsa, o zaman ciddi danışıqlardan söhbət belə açmağa ehtiyac yoxdur, deyə Rusiya Xarici İşlər Nazirliyinin başçısı Sergey Lavrov əlavə edib. Xatırladaq ki, Amerika Birləşmiş Ştatlarının prezidenti Joe Biden ABC News kanalına canlı müsahibəsində jurnalistin Putini qatil sayırsınızmı sualına cavab olaraq, bəli, hesab edirəm, Putin seçkilərə müdaxilə etməsinin cəzasını alacaq deyib.